Salam, hər vaxtınız xeyir. Bugün mart ayının 18-i və mən sizə həmişə olduğu kimi bugün də Xırdalan şəhərində 26-cı məhəllədə Olimp MTK-da qanuni 3 otaq mənzil çəkib təqdim edirəm. Görürsünüz, geniş bir koridoru var. Qapıdan içəri girəndə sağ tərəfdə mətbəximiz var. Deməli, bu evin 30% işləri görülübdür. Görürsünüz, bütün divarlar ağardılıb. Kombi sistemi çəkilibdir, işıq çəkilib, su çəkilibdir. Və buradan keçirəm. Yataq otağı, qazı, suyu, işıq hamısı daimidir. Daş binadır, orta blokdur. Və burası zalımızdır. 2 dənə balkonu var. Bir balkon zaldan çıxırsan. Geniş bir balkonu var. Çox gözəl yerdə yerləşir. Bura Xırdalan mərkəzidir. Trend yolun binası və arxasında 3 nömrəli məktəb, Rahat marketin binası, Oba market və Bakı-Sumqayıt yolu. Düz yoldan qırağında, yolun qırağındadır evimiz. Əsas yoldan 15-20 metr içəridədir. Və mən keçirəm yataq otağına. Və bu da evimizin yataq otağıdır. Görürsünüz, işlərinin çox hissəsi görülübdür. Qiyməti 750 manatdandır. 1 kvadrat metri 750 manata. Düşmə bir qiymətədir. Görürsünüz, bu da Bakı-Sumqayıt yolu və avtobusu görürsünüz. Yaxınlaşdırın, mən sizə göstərim. 199 gördüyünüz avtobus 28 maya kimi gedir. Və bu qədər. Xahiş edirəm, kanalıma abunə olub, bəyən düyməsini vurmağı unutmayın. Sağ olun.